yazdırmışam. Hər vaxtınız xeyr olsun. Əziz tamaşaçılarımız, xoş gəlmişsiniz. Digər qonaqlarımız da gəlir. Tıxacılar da anlayır təbii ki, baxmayaraq vəziyyəti yazıqlar da çəkib göndərirlər şəkillərimizə ki, vəziyyət bu cürdür. Anlayışını da qəbul edək. Bugünkü mövzumuz da tamaşaçılarımızın istəyi ilə sənətdən danışacaq. Sənətkar və yaxud da sənətdən kar olanlar və yaxud da kal olanlar. Doğrudan da gözəl söz. Amma fikirləriniz yenə də WhatsApp nömrəmizə zəng eləməyin, çox xahiş edirik. Çünki mesajlar qarışır. Yazın, kimi bəyənirsiniz, bəyənmirsiniz, rahat formada bilirsiniz fikirləri səsləndirir. Bəzən özüm redakt edirəm oxuyanda, çünki siz də anlayıram, amma özləri oxuyurlar sonra mesajları. Anar bəy, xoş gördük, salamlayırıq Anar bəy də. Könül xanım, siz də xoş gəldiniz, Məsumə xanım, xoş gəlmişsiniz. İlhamə xanım, xoş gəlmişsiniz. Çünki İlhamə xanım da oxuyur axır zamanlar. Ona görə o bilmir, müğənni olacaq yoxsa yox. Ailəyim, bəy, xoş gəlmişsiniz. Ana bəy, mikrofon varmı? Verin mikrofonu, orada da var. Götür Məsumə xanım. İndi oxuyanlar kimlərdir? İndi oxuyanlar çoxdur. Amma məsələ kəmiyyətdə yox, keyfiyyətdədir. Tutaq ki, 15 il, 20 il bundan qabaq çox gözəl mahnılar bəstələnirdi. Çox gözəl oxuyanlar var idi. Mən həmişə deyirəm, bir sözüm var, deyirəm, qabaq kimin istedadı, səsi var idi, oxuyurdu. İndi kimin ağzı var, oxuyur. Yəni, fərq odur, o qədər dəyişilib. Yəni, kim, indi kim nə bilirsə, oxuyur. Amma oxuyanlar ilə bizim yaddaşımızda, tutaq ki, o dövrün oxuyanları var. Düzdür, bu gün etiraf eləyək, çox gözəl istedadlı və səsi olan sənə müğənnilər var. Amma məsələ odur, gözəl bəstələr bəstələnmir. Niyə? O niyəsinə büyünləri cavab axtarıb tapacaq olur. Niyə gözəl bəstələr bəstələnmir? Məsələn, mən həmməşə deyirəm ki, sözü şair yazmalıdır, peşəkar. Yəni, sözü bilən. Musiqini də peşəkar musiqiçi bəstələməlidir. Mahnını da yenə deyirəm, peşəkar müğənni oxumalıdır. Amma həm söz mənim, həm musiqi mənim, həm oxumaq mənim, bundan sənət yarana bilməz. Yəni, mən həməşə bunun əleyhinə olmuşam. Sizin o suala cavab verirmi mən? Niyə? Əvvəllər sözdən musiqi yaranırdı. Sözü oxuyurdu şair, yazırdı. İndi bəstəkar melodiyanı, musiqini yazır. Heç not olmasın, yazır nə gəldi, eləmi? Şeir axtarır. Sən şeiri yaşamasan, şeirin daxilinə varmasan, musiqi necə yarana bilər? İnsan evlənməmiş dünyaya necə övlad gətirə bilər? Eyni bir şeydir, üzr istəyirəm. Dövründə kimlərin sözlərinə mahnılar yazılırdı? Nəbi Xəzri. Bəxtiyar Vahabzadə. Çox uydu, Zibər Ağayeva. Bax, indi elə bir dövrə gəlib ki, bəstəkar imkanını pullu şair axtarır, şair axtarır. Şairlər bəstəkarları büyün maliyyələşdirir. Şair cibindən pullar tökür ki, məni tanıt olum nəğməkar şairə. Ona görə də dəxilsiz musiqilər yaranır. Mahnılar var ki, məsələn, üzr istəyirəm Məsumə xanım, var. Ömrüm günüm belə qəmli dayanma, musiqi gedir tapadırıb. Olmaz axı, burada deyir qəmli dayanma. Amma var məsələn, Qul Əskərov yazıb, əziz dostum gedib, gözümün yaşını silə bilmirəm. Orada ağrını çatdıra bilir sözlə musiqinin vəhdəti. Bugün yerindən çıxan bəstəkardır. Bugün yerindən çıxan şairdir. Və bugün elə şairlərimiz var ki, Yazıçılar Birliyinin üzvüdür. Rəsul Rıza mükafatı alır. Valla şeirlərini mən özüm televiziya, dünya televiziyasında işləyəndə, səhər verilişinə çağıranda vicdan əzabı çəkirib. Şeirin nə qafiyyəsi var, nə bir şey bilinmir. Çoxları da bugün sərbəst vəzinə qaçır. Bilmir, ha, sərbəst vəzin nədir? Ağlına gələni yazırlar, deyilə bu sərbəst vəzindir. Heç o vəzində yaza bilmir, əruzu bilmir. Mən bu şairlərə sual verim ki, əruz vəzinin banisi kimdir, gözünü döyüb mənə baxacaq. Deyib Verdə şairə bir yanında. Verdə sualı ver İlhamə xanıma. Yox, üzr istəyirəm. Bir dəqiqədə sualı verir. Banisi kimdir? Əruz vəzinin, nə
Qoşmalarımızdır, üzdür, bayaqdır. Səsləri bura verin. Kimdir əruzu vəzni? Mən xalq verirsə, mən intiham verməyə gəlməm ki. Şehrin üç vəzni var. Əruz vəzni, zərəcə vəzni. Bir dəqiqədə dərinə getmə. Sual vermisən sən, özün də cavablandıra. Dağdan arandan gəlməmişəm. Bu bir. Hə. İkincisi də ki... Dediniz ki, bir məqamlarda sizlə razıyam bəzi yerdə, bəzi yerlərdə yox. Deyirsiniz ki, mən razıyam, təhsil olmalıdır. Amma biz tarixə müraciət edəcək, görərik ki, bəstəkarlardan Ələkbər Tağıyev, hər birimiz yaxşı tanıyırıq, Ələkbər Tağıyevin ixtisası prokuror olub, düzdürmü? Konservatoriyanı bitirməyib. Onun yazdığı əsərlər... Anar, indiyə qədər aktual... Ələkbər Tağıyevlər çoxdurmu, oldu mu? Siz danışdınız. Çünki həm də prokuroruydu, təbii ki, səlahiyyətləri var idi. İmkan dairəsi var idi. Mən də olan deməliyəm. Lütfən, mən də deməliyəm. Devam edin. Siz danışırsınız, mən diqqətlə qulaq asıram. Ələkbər, bu Allahın verdiyi bir fitri istedad idi. Bizim Üzeyir Hacı bəyimiz var. Düzdür ki? Düzdür mü? Düzdür mü? Üzeyir. Yo, Üzeyir, Üzeyir bizim dahimizdir, dahi ziyalımızdır, həm yazarımızdır. Siz yaxşı bilirsiniz. İlk hesab dərsliyinin müəllimi Üzeyir Hacı bəy olub. Ondan sonra Şəfiqə xanım Axundovamız var ki, ilk dəfə Şərqdə opera yazan qadın bəstəkar Şəfiqə xanım Axundovadır. 1972-ci ildə Gəlin Qayası. Çox xoşbəxtəm ki, şəxsən onu tanımışam və onun oğlu ilə də yaradıcılıq birliyində olmuşam. Bir dəqiqə, bir də çox üzr istəyirəm müəllim. Fikrimi tanım. Rauf Məmmədov, mənim çox sevdiyim bəstəkarlardan da, eyni zamanda bizim ikimizlə də bir yerdə o, Azərbaycan Dövlət Televiziyasında işləyib, jurnalistdir. Amma gözəl bəstəkar, olur, 100 ildən bir olur. Mən burada demirəm ki, gedib konservatoriyanı oxumayın, İncəsənət Universitetini oxumayın, yox. Amma istedadlar, yəni Rauf kimi, Ələkbər Tağıyev kimi bəstəkarlar 100 ildən bir dünyaya gəlir. Mənim bu fikrim budur. Siz danışanda mən sizə maniçilik törətmədim. Sizdən çox xahiş edirəm. Qoy fikrimi tanım. Hər yoldan keçənə də şair demək olmaz. Qurban olum sənə. Nəğməkar şair var 50 yaşında gəlib deyir ki, mən şairəm. Lab 100 dənə kitab yaz. Kitabın içinə bir dənə naftalin qoy, güvə də gəlib düşməsin. Səni tanıyan yoxdur ictimaiyyətdə. Aydın da İlhamə xanım. Hər adam da nəğməkar şair olur. Söz verəcəm. Məsumə xanım, kimdir sənətkarlar və yaxud da sənətdən kar olanlar? Və yaxud da indi kimdir gündəmdə olanlar? Mən bunu siz bizdə evdə qonaq olanda da mən bunu demişdim. Kimin sponsoru var? Aha. Kimin arxası var? 8 min bıraxacaq. Meyxana sulunda mahnılar yazılacaq. Özdə bir də bax, bayaqdan deyirdilər, onu nə qədər yadımdan çıxmayıb, onu mən vurğulayım. İndi o bizim köhnə, qədimi mahnılarımıza, Məhməd Bağır Bağırzadə, Allah rəhmət eləsin. Onların oxuduğu mahnılara, o əziz dostum beyəxları, alim dedi, o əziz dostum götürüblər, hamını remix ediblər. Bu remix, ay bu siz neynirsiniz? Qardaş, bəstəkar var, Teymur Namə, uşaq evində böyüyüb. Bəli. Kimləri tanıdır, baba? Rahidə Baxışova, sən öyrətdin sən mənə, Zeynəb Dostəliyeva. Bir dənəsi onun mahnılarını oxuyan adını çəkirmi? Çəkirmi? Zemfira xanım Əlişqızı kimləri tanıdıb? Sözləri kimindir? Zemfira xanım Əlişqızının mahnılarına, sözlərinə mahnı oxuyanda kimlərsə benim Zemfira Əlişqızın... Axı, Rahidə Baxışovanı sən öyrətdin, sən mənə mahnısın. Gönül xanım Kərimova, Nazənin xanım. Zeynəb Dostəliyeva. Əlim əlimlə çağır, alqışlar, gəl əlim əlim. Teymurun mahnısından qayıtlar. Gəl əlim əlim. Gəl, sənətdən kar olanlardan danışırıq, əyləş burada zəhmət olmasa. Canlı yayımdayıq, canlı yayımdayıq, əyləşək. Və təbii ki, ən çox mübarizə aparan insanlardan biridir bu mövzuda, ən çox. Və bəzən onu yanlış da anlasalar, Əli müəllim deyir ki, qardaş, mən canımı qoymuşam bu sənətə. İndi niyə... Canımı qoymamışam. O mənada demir də. Bir sənət abi. Bir var ki, sən bu işi həm təcrübən var, həm oxumusan o insanlarla, o bəstəkarlarla işləmirsən. Bizim bugün adını çəkdiyim, həmişə çəkirəm. Yəni, Əmirovdan tutunmur bütün bəstəkarlarla. Bir də var ki, sən heç kimi tanımırsan. Bəli, problem odur. İki gün bir tək çıxmışsan ortaya, bir dənə nə bilim, nəsə almışsan, maşını oxşayan bir dənə ərəbə. Və bir dənə də orada damxada kvartirant qalsan, deyirsən, villamdır mən. Əyib deyil var. Çünki sən hələ görgünən ki, sən bu hərifləri düzgün istifadə edə bilər. Hərifləri ya, adı söz hərifləri. İfa edə bilirsən. Ondan xəbəri olmayanlar gəliblər bu dəqiqə, do meydan aparırlar. Bir bizim evdə çayla, patska, patska. Oradan xəbərləri olmayanlar. Patska, patska.
patka, tı, tı, pı, mı, bu böyle gelmek olmaz. Yoldan keçen gelip dememeli. Göze değil. Öyle ifaçılar var ki, okuyurlar üzrü sürem elim elim. Öyle bir kulaklardan yaş gelir. Ne okuduğunu bilmir. Kazan kap, dangadaran, dungadaran. Çünkü musiki, şehir, nâğme, hiçbir ertet taşımıyor. İlhan Bakan, sizin okumağınıza musiki demiyorlar mı? Ben müğanni değilim. Teze müğanni gelip Respublika'ya, ben bilmedim. Aha, ama okuyorsun. Ben evimde üzrü sürem. Kurban olum, Amil ben. Ben yemek pişirəndə də oxuyuram. Yo, bəs niyə balta... sizin oxumağınıza milyonlar baxır, əlim-əlimin oxumağına? Harada? Divijeniyada, Divijeniyada. Mən müğənni deyiləm. Yenə... Bəs niyə sizi belə bəyənirlər sosial şəbəkədə? Cəmaatdan hər gün mənə zəyir. Əlim-əlim, kimlərdir? Qulaq asmısınız İlhamı xanımın oxumağınızına? Mən ama niye yazmamışım? Olmasa, xayiş yok, edirəm, xayiş edirəm. Başka cürə deyil. Xayiş edirəm, yok, bu cürə... Yok, mən yazmamışım. Hə, çok sağ ol, necəsən, gəlib görüşmədin, salam əleyküm. Eyb yok. Bu da sən illərlə... Yok, sonra danışalım, eyb yok. Deyirəm, yaxşı olun sana, yaxşı, yaxşı olun. Onu deyirsən, gələndə deyirəm də. Əlim, əlim, əlim. Ay, gəl, kim verirdi baxın? Kimi zərdəbindən yiyim? Aydındır. İlhamə xanım, yeri gəlmişsən, dedilər ki, İlhamə xanım Sovet qadını çox işlətməsin. Orada müvəqqəti kirayədə qalıb. Kirayədə zatda qalmıram. Aha. Bu saat mən şəxsiyyət vəsiqəmi də gətirərəm. Yobuların danışıqlarına baxın, fikir verin o kirayədə. O cür yazmışlar. Sən yerini ona görə mən cavab verim. Gör nə deyirlər, çünki yenə bu... əsəblər, yenə təzyiq qalxdı da. Yaxşı da, Kodval da sən də təzyiq qalxdı. Sözü də deyirlər də. Amma bir şey var, həqiqətdir ki, Bakılıdır. Mənim atam əslən Ərdəbilin nəmin kəndindən... Ərdəbilin qoy qırağa da Ərdəbilin, həmçə əmiyyəlidir də. Kökümü deyirəm, mən kvartrat qalmıram, axı, yalan. 15 il kvartrat qalmışıq mən uşaq olanda. Yalan palan sözlərlə yazmayın, yenə mənə əsəbləşdirirsiniz, mən şair adamam. Sakit gəlmişəm bura, görsən məntiqsiz, o da anamın adınadır. Mən mahnım döyür, ha, əlim əlim, mən ağ yub qara sərməyərsən, dedim belə bir mahnı işitmişəm. Amma milyonlar baxır, 5 milyon, 5 milyon. Qulaq asın. Başqası oxusaydı baxmayacaqdılar. Bəli, oxu. Mən döşəməyərsən. Oxu. Allah bu nə divijen yadı, həyat özün arışın yadı, bomba nastırın yadı, sabah rajin yadı. İlqar Dəniz yazıb bu mahnını, mən sadəcə olaraq verilişlərin birində oxumuşam bu mahnı. Oxu görə eşlər, əlim, əlim. Hələ deyirəm qızım azdı, birinin adı Gülnazdı, bir yanımda solmazdı, bir yanımda jen yadı. Bu nə divijen yadı? Bu filmə də çəkilmiş. Aydındır, bir dəqiqə, filmin ikinci hissəsi çəkilir, ay məlim. Niyə 5 milyon əlim əlim insan bu mahnını istəyir? İndi mən cavab verirəm sənə. Pervim aydır, ağardılar divari. Ay can, ay can. Qotlandır bu oğlanın şalvarı. Ala uşaqlıqda mən çox gezdim bulvarı. Ay can alan candı biz. Bu oxumaqdır. Ay bala, mən müqənni döyüləm. Bilirəm də, bilirəm. Amma bunu bulaqa dağıdıcıq özü. Əlim bilmir. Anar müəllim, əlim əllimin tənqidlərinə necə reaksiya verirsiniz? O gün dedik ki, əlim əllim... Mən müqənni elədin. Bildi, yox da oxumusunuz da axırıb. Necə yanaşırsınız? Sən evdə oxumursan özün üçün, Amil müəllim. Oxuyuram ama... Öz üçün mən oxuyuram. Əslində... Sevdilər, gör mən onu necə oxuymuşam, necə tutuzdurmuşam. Əslində o iki mahnını elə bunlar oxuya bilər. Yəni, hədə bu... Faxt onun da tamaşatçısı var əlim əllimində. Amma əlim əllimin... Əlim əllim o mahnını oxumaz. Niyə deyir? Oxuya bilər əlim əllim o mahnını. Yəni, oxudu da, yəni, bu cür... Ala, mən başqa şey oxudum, ay kişi, meyxana oxudum mən. Nə fərqi yoxdur da, meyxana oxudum. Yox, bu başqa cür oxudum. Bir sintez eləmək olar da, nəsə bir iş görmək olar. İlhamə xanım, qoy danışın. Mən yazmamışam bu mahnını. Anam, qoy danışın. Anam, əlim irad bildirir. Mən hesab edirəm ki, əlim əllimin haqlı iradları da var, haqsız iradları da var. Bütün mədəniyyətlər, tutaq ki, deyək, o müharibələrdən sonra daha çox inkişaf edib. Mən hesab edirəm ki, bu Dağlıq Qarabağ məsələsi həll olundu və yeni bir mərhələ başlayacaq bizim musiqidə. Məsələ, mən də onu istəyirəm. O vaxt əlim əlim bilər, sovetlər dönəmində istirahat mərkəzlərində şairlərlə, yatçıların, bəstəkarların, o görüşlərdən əmələ gəlirdi o mahallar. Bugün o nəsillər bir-birindən ayrı düşür. Oğlum, qulaq asma, ondan başqa da əsas Bədii Şura vardı. Hər kəs səni efirə çıxa bilməzdi. Bir dənə televiziya vardı, bir dənə imkan verməli, qoy mən danışım. Mən də kimin mahallarını oxumuşam? Əmirov, Fikrət. Qara-qara, o daim üçün... Operada sahəsində vakal yazıb da, o mahnısını bir dənə Zeynəb oxuyub, Xanlarova, o da kino filmdə.
Yani sonra geldi Pisalcı, Seyir Rüstemov, Tofik Kuliyev, Telman Aziyev, Emin Sabitoğlu, Ramiz Mirişli, Oktay Kazımov, Oktay Recepov, bir dakika diyor. Ben daha orada Zavanşil indikidir. Ben olağınki danışıram. Ağabeyci Rızaeva, Şefiqi Axundova, Hökmən Nəcəfova. Yani bilirsiniz, getdi Elza İbrahimova. Yani böyük siyahıdır. Ben bunu oxumasaydım, bunlardan bilirdim. Bu mahnılarımı oxumasın, onlar o bəstəkarlar mahnılar. Mən bu adlarını necə deyə bilərdim? Ya, kime karşı haksızlık edir? Gənclərə karşı mı? Bak, indi Məsumə xanım oxuyacaq indi. Görək, əlim-əlimə deyəcək ona. Kime karşı haksızlık edir? Yox, mən onun haksızlığını yox, haqlı tərəfini daha çox görmüşəm, bir adların. Ama indi haksız olduğu tərəflər de olur. Haksız deyiləmişəm. O, bilirsən necə haksız tərəf? Məsələn, mən hesab edirəm ki, bir istedadlı adamı, ona bir qolqanat gəlməkdənsə, indi o da bir axına düşüb də. Əli müəllim birbaşa... Axına düşüb. Bu... Bir dəqiqə, mənə o qədər irad bildir bir külağa Şövkət ki. Əli, sən... Manı ola. Bə. Yəni ki, sən düzgün ifadə edilmirsən, dilin üstündə deyilsən. Mən evdə danışmışam mən sənə, iki il məşq eləmişim. Anam da deyirdi, nə bilirsin anam, mən oxuyam, oxumağa gedirəm. Mən evdə atam, qardaşlarım qoymurdu oxumağa. Döyürdülər mənə ki, sən nə, zurnasiya qızı verməzlər, sən nə danışırsan? Mən qalxırdım, göyərsin saxlayırdım bahanə üçün. Qalxırdım yuxarı damda məşq eləyirdim. Qardaşım, böyük qardaşım nağara salıb oxuyub, onun bütün qəzəllər, mahnılar, kitabı onunda etdilər. Uşaqdım, nə yaşım var? Qalxırdım damda oxuyurdum. Sən demə qonşuların pəncərələri dama çıxır. Anama dedi, Sünüyə xala, bir sənə zişirin səsi var, qoy oxsun da bu. Anam dedi, ay, yox, deməyin, atası gəlib döyəcək, qardaşlar döyəcək bunu. Yəni, belə əziyyətlə mən o damda quşu bahanə eləyib, quşları bahanə eləyib. Mən mahnı öyrənmişim, bu bir. Niyə bunları danışıram? Rəhmətli Hüseynə Hadiyev, bizim evimizin dalı olan evləridir. Hadiyev tanıyırsınız da Hüseynə. Bu gecə oxuyan, gözəl müğənni, mənim dostum həm də Danluzunda bir yerdə işləmişik o. Yalçın, Flora, mən, Hüseyin Ağa, Xədicə, Zülüxə Mirisov, Aysa, Akif İslamcarda, Məhməd Bağırda olub orada, Xədicə Abbasova, Emin Sabitoğlu, özəl də... Biz ola, bizim bu ailəmiz idi. Yəni, bizim radio televiziyanın Danluzun instrumental ansamblının rəhbəri də Gülarə Əziz qızı Əliyevə idi. Yəni bizim gözəl piyanoçumuzdur. Bugün bilirsiniz o kimlərdir. Mən o evdə böyümüşəm. Söynağa da, Məhməd Bağır, o ailədə. Yəni o böyük bizə musiqidə, mən Cahangir canlı görmüş, oxumuşam qabağımda. Mən, misal üçün, bəyadlarını çəkmək, hamısı o evə gəlib gediblə, mahnılarını verirdilər. Vaxt bir dənə televiziyada Danluzun instrumental ansamblı vardı. Başqalarını bıraxırdı Əhməd Bakıxanovun ansamblı, Xatirə, Baba Salahov, Əliqə Quliyev, Ağası Meşəlbəyov. Yəni, belə də vardı birisi, amma əsas viduşi Danluzun instrumental ansamblı. Biz hər ay konsert verdik. Televiziyada. Evimizə də anama qanarar verdilər də, çəkiliş vaxtı. Bir dəfə verirlər, sonra lenti verirlər təkrar da, onu da pul vermirlər. Bir dəfə çəkiləndə verirlər, anam 40 pləkanda burada yaşayırdı, dərman heykan altında, sağ ol. Yəni, demək istəyirəm ki, biz əziyyət çəkmişik. Mən ay işığında oxuyanda, mən bilmirdim mənə sonra toya aparacaqlar. Mən o məqsədini oxumamışam. Ay ışığında nə var ki? Mən səni gördüm ay ışığında, könlümü verdim ay ışığında. İndi bir dənə oğul istəyirəm, gəlsin bu saat ay ışığında oxusun. Ay ışığındanı götür çevirərlər, remix edib oxuyarlar da. Meyxana stilində. Mənim, bəs niyə demirsiniz, hangi sahanlarda sizin duyetləriniz olub? Gözəl duyetlər olub, dinən olaraq olub. Mən indi hələ musiqidən danışıram. Ənənə necə oldu? Üzr istəyirəm, Əli müəllim üçün məxsusi duet mahnılar yazdırıb. İndiki mahnılar duet mahnılar deyil. Mahnılar sual-cavab əsasında olmalıdır. Və qəsəb deyirəm, Ramiz Miristo məxsusi Əli Mirəliyev və Ruhangiz Musəvi üçün
silsile düet mahnılar yazdım. Bir de elim elim Bedi Sura dedi. Dövründe de Bedi Sura'nın özünde problem var idi. Bestekar müğannemiz olup Tamila Memme Sade en evet. güzel kadın. Evet. Bedi Sura bugün burada yok deyirdi. Kalkırdı merkezi komiteye gelirdi. Merkezi komite behbenle onu kabul ettirip geçirirdi Bedi Sura. Bedi Sura'nın dövründe de problemleri var idi. Tamila Hanım bestekar kimi güzdüydü. Ama müğannem kimi zayıf. Bəli, gözəl xanım idi, təpi ilə döyürdü əlim əlimdə deyə bilər. Və bugün mən bir şey hepsləndirəm ki, elə müğənnilər var ki, onlar qan ucuzunun salist olmayıb, dəvət eləyib Gülarə xanım. Özə Gülarə xanım heç bir müğənnini yığıb özü dəvət eləməyib, əlim əlim özü deyə bilər. Orada Həsən ağa müəllim olub, komanda olub. Bir konsert dəvət eləyib, gəlib oxuyub. O demək deyil ki, sən Gülarə Əliyevanın salisti olmasan, bugün bütün qapıları döyməlisən Gülarə Əliyevanın adını əlində bayraq eləyib. O böyük şəxsiyyətin ruhunu incidəsən. Məsumə, deyirəm, sənətkar. Məsumə xanım da bu sənətdə inciyən sənətkar müğənnilərdən biridir. Amma əlim əlim, keçən dəfə bir qəhrəmanımız oxudu, qiymət veririz. Məsumə xanım, bir zümzümə bir şey eləyin, görə əlim əlim bəyənəcəkmi? Sakit olaq, var mikrofon. Diqqətlə qulaq asın. Bax, gəlib ilk bahar, qaynayır sular. Gör nələr söyləyir quşların səsi. Bax, gəlib ilk bahar, qaynayır sular. Gör nələr söyləyir quşların səsi. Ürəyimdə şirin ən xoş arzular, arzular. Ürək qəlbimdən keçməyir, dilimdən düşməyir sevgi nəğməsi. Dilimdən düşməyir, dilimdən düşməyir sevgi nəğməsi. Aydındır, çox sağ ol. Bilsin, bir söz deyim, bu adam müğənni deyil. Aha. Bu həvəskardır, bu ürəyində, bu adam... O sənətkaram deyir. Yox, yox, yox. Bir də, üzr istəyir. O... Mən bülbül yoxmuşam, əlim əlim. Qurban olmuşsa, bülbülü yox, lap gəbi Stalin oxu, xeyri yox deyir. İstəyirdən başqa şeydir, bax, bax, qulaq asmadan. Bax, gəlib ilk bahar, qaynayır sular, gör nələr söyləyir. Kanta var ya orada, kanta düzgün, nefes alıp girmek lazımdır o. Kanta, bilsin ne demeyin. O... Benim her bir şeyi çok yakışı bilirim. Yok, ben anam, sen böyle zövgün ama var. Dediniz müğenni değil de. Yok, kulak, zövgün var. Güzel. Başka hiçbir şey okuyamıyorum. Gelsinler okusunlar da. Toylara gitsinler, toylara gidende gidip mekanı stilinde okumasınlar. Allah. Elim elim size değil, müğenni onlar... değil size. Bunu arkadaşlar. Elim elimde, ne olsa elim elimde dan ulduzunda neçe iller çalışıp. Eser Tofik Gülüyev'in eseri. Tofik Gülüyev. Dan ulduzunda çalışıp. Ve neyin yiyip elim elim? Aha. Neyin yiyip? Anca boş boş neyle dan ulduzunun salisti olmuşam. Dan ulduzunda, dan ulduzu, dan ulduzu diye diye kalıp. Aparsınlar da elim elime toylara. Mersum Ekhan bir tane çok... Bir de gel Hava Ekhan, yok olmaz. Sözünü diyeyim de mi? Toyların qabağın dalı. O vaxtı, indi. O vaxtı. 75 yaşım var, eməm. Bunu uşağa görə gəlmişəm. Sizin oxadığınız mahnılardan bir de oxusunlar da. Bir dəqiqə deyəm, qızlar, saçmalas. Bir dəqiqə deyəm. Sən harada oxuyan oldun, sən düzgün nəfəs almırsan. Sən necə oxuya bilərsən? Niyə düzgün nəfəs almıram? Anam. Mən düzgün nəfəs alıram. Onda Aqil müəllim, siz ora keçsin. Yox, siz qoyun ora mikrofonu. Siz gördüm, Ali müəllimin tərəfindəsiniz. Keçin ora. Mənim tərəfimdə olmaq lazımdır. Yox, yox, keçin, yox, mən tərəfləri bilim. Tərəf lazımdır öbürdür. Yox, yox, real deyil. Dedim, zövqü var, gözəl. İşləməyib üzərində. Yəni, bu sənətlə məşğul olmayıb, amma mən məşğul olmuşam. Mənim neyim var, neyim yox, mən burada boşboğaz dörüm daşım. Mənim hər şeyim var, kişiliyim var, cahilliğim var, mənim mənliyim var. Mənim dayına yoxdur məndə. Amma, heç vaxt onları nəyəsə dəyişmərəm. O varlığımı 75 il yaşamışam, nə qalır, 5-6 ay, 1 il ölərəm, kişi kimi gedərəm. Mən obusilər kimi başımı parik, nə bilim, saz əkdirmək, buna dartmam,
Sen ben zamanlıkta görseydin la bu kukla da la bu. Vurulacaktı. Ha. Elim ama, elim biz sizi görmüşüydü aynesinde de sizlerle konak olmuşuk. Ama ben size bir şey diyorum ki. Buyur. Siz indi böyle deyirsiniz ki ayıp okuyabilmir aynem neyir. İndi alim müəllim nə bu oğlu o da fakt onun yani şahidi olup. İndi kurban olum Allah'a 44 gün muhalif. Sənin başına hava gəlir. Vətənpərvər məhli. Mənə deyirdilər ki, sənin başına hava gəlir. Yox, Məsumə, bir dəqiqə. İndi yaxşı, niyə bir kəlmə, bir axsaqqalı, bir irad bildirdi, siz onu keçmişi ilə vurdunuz? Yox, orada. Deyirsiniz ki, dan ulduzunda olub neynəmsən? Nə bilim, toyda, toya çağırmalı. Mən bir söz deyim. Əli müəllim axsaqqal adamdır. Özünə görə səsi də var. Amma Əli müəllim doğru, düzgün oxumağı bilir, yolun bilir. O xanım oxuyanda mən gəldim səri. İndi mən 5 il tarda oxuyan şəxs kimi deyə bilərəm ki, Əli müəllim onun terminindən dedi, xanım heç onu başa düşmədi, mən bilirəm, bülbülü oxumuşam. Ona deyirlər, keçid deyirlər, o keçidlər var da, Əli müəllim onun terminindən dedi, mən sizə lorul dedirəm. O keçidlər, siz o keçidlər düzgün keçə bilmədiniz. Bəstəkə yazdığı kanta var, onu sən çoğuruysa. Bəli, kanta deyil, o keçid deməkdir. Amma zövqün gözəldir. Bax, burada desə, bax, gəlib ilk bahar. Başqa şey lazımdır. Qaynayır sular. Yumuşandığı görürsünüz, izə gedir, keçir birbirine. Gör nələr söyləyir. Quşların səsi. Bu başqa şeydir. Özü də onu bağışlamaq olarmı filmdə? Bu səslənir bu mağdur. Yəni, xoş səhəm. Yəni, böyüdür, deyil. Ürəyimdə şirin, ən xoş arzular. Sen mənim kimi zilə qalxın. Ay, biz mağdur, qalxın vaxtından keçir. Bu mağdurda zilə qalxmaq lazım. Bu Alim Qasımov, şey oxurmayın. Ay, yol lazımdır. Bax, bunları mən birinci zəfə bilirəm. Siz deyirsiniz, zilə qalx, amma Əli müəllim deyir, qalxmaq lazım deyil. Sözlər, musiqi vəhdətdir. Orada kim oxuyub? Mirzə Rəhmətli Şövkət. Yəni, niyə Şövkətdə mən bizim səsi yoxdur? Qatar oxuyub. Şahnaz oxuyub. Bir də orada oxuyub. Şahnaz yeridir ola. O mahnı obrazlandır. Sinayrınla yazılıb. Şövkət xanım Ələkbərova oxuyan zaman zilə qalxır da. Hə, zilə qalxıb qışqırmır. Allah əlim əllimə ömür versin. Mən də dedim, ürəyim, mən dedim axı bunları. Dedim, Allah əlim əllimə ömür versin. Xanım deyir ki, zilə qalx, Allah ömür versin. Əlim əllimin taytuşları mərmərdən baxır. Oradan nə zil umacaqsan, oradan peşəkarlıq uma bilərsən. Və həqiqədə indi xatirinə dəyməsin. Bircə dəqiqə mən deyim, bircə dəqiqə. Qaldı ki, Əli müəllimin o başqa sözünə icazə ver bir söz deyim. Xanım oxudu, məsələn, şəxsən mahnı çox bundan da, bu xanımdan da çox gözəl işimişəm. Şəxsən mənim iki nənəm olub, babamın iki yoldaşı olub, Mənsur nənəmlə, Osi nənəm bu mahnını bu xanımdan yaxşı oxuyurdu. Mənim uşaqlığımdan, bax, sən bilin, inciməsin. Əli müəllimin də hesab edirəm iradları, haqlı iradlardır. Amma xanımın ona zilə qalx, hara qalxsın, o zilə qalxan dövrü keçib, bitib, bitib. Bəmdə onun örgədən vaxtı, örgədən vaxtı. Bir də orada bir şey var ki... Səhsdə məlahat söhbəti var, yumuşaqlıq, məlahat söhbəti var. Tutalım, bu gecə mahnısı verirlərcə. O vaxtı mən toyda gəlirdi qızlarda, Rəngiz Allah verizə və o birisi qonaq kimi. Əli müəllim, mənə xod ver. Fikrim də aydı, ulduzlu asiman var bu gecə. Dirəm, bir daha deyəni, bu gecənin mənası nədir? Pıçıltını oxumalısan. Bir dəqiq, bir dəqiq. Yox, mən buna derim, sən ey xanı verməklə nə istəyirsən burada? Sözlərin dəqiq bilmədiyi üvə görə, axırına gətirib 30 lirə bilmirsən notu. Ona görə sən ey xanı pakrivaz edirsən, bütün falçlarını. Baxırdı belə mənə, dedim, mən də söndürürəm ey xanı, polnu. Mən oxuyuram bu gecəni, bax belə, sən də oxu belə. Dedi, onu oxuyurum mənə. Dedim, ona görə ki. Sən hələ oxumağı bilmirsən, mənimsən, mənimsən. İndi bir qısa aramız olacaq, amma Məsumə xanım Röya Ayxanla bir yerdə çıxıblar, yeri gəlmişkən, eyni. Ay, abim, bəy, nə olsun, mən də gedim kimisə yanında qalım. O demək ki, mən oxuyum. Ay, qardaş. Çıxıblar deyəndə ki, Nailə Mirməmədli, Allah yeri gələndə Məsumə xanım illərdə oxuyur, öz tamaşaçı kütləsi var, vətənpərvər müğənnidir.
Azərbaycan televiziyasında. Hətta bir dəqiqə 35 dəqiqəlik Ramiz Müslim dövründə solo konserti də gedib. Azərbaycan televiziyasında. Ola bilər. Ay qardaş, bir dəqiqə. Bir dəfə Əli müəllim dedi ki, nə olsun, Maral Tahir qızının da arxivdə, ASTV-də fondda görüntüləri var. Nə olsun? Yox, o söhbət deyil. Sən kimdən gəlibsən, sənətə şərt deyil. Bilirsən, söhbət orada Əli müəllim bilir, onun da öz tayfışları var. Mənə filan kəs dərs keçib, bülbülü qutarmışam, nə bəstəkarım. Bugün hamısı söhkəcədə fərəvanada xeyir dua verilməmiş adam yoxdur. Söhkəcədə tələbəsiyəm, Arif Babayevi tələbəsiyəm, əllərində bayraq edəməsiyəm. Şəfiqə Axunda var tələbəsiyəm. Gülarə Əliyeva, neçə ildir? Üstad, onu demək istəyir. Gülarə Əliyeva, üzr istəyirəm. Dünyasını dəyişəndə, çox xaş eləyirəm. Dünyasını dəyişəndə. Xalq Cəbhəsinin hakimiyyəti dövründə bir dənə danışıcının salisi çıxıb Gülarə Əliyeva adını çəkmədi. Bir dənə Azərbaycan televiziyasında Esmina Şərkəz qızı dedi ki, bu ansambl olaraq Gülarə Əliyevanın adını verək, ona bir il Azərbaycan televiziyasına bir çıxmağa qadağa qoyduq. Bu da fakt. Bu da fakt. Qısara verək, qaydaq. Qısara verək. Faktdır, fakt. Mesajlarınız gəlir. İnstagramdan da Amil Xəlil səhifəsi də təbii ki, aktivdir. Yenə də deyirik, sənətkarlardan danışırıq ki, bunların da çoxu sosial şəbəkədə. Yaxşı ki, hələ Əli müəllim sosial şəbəkədə çox olmur. İnandırım sizi ki, də... Amil bəy, bu yaxınlarda TikTokda bir adam çıxıb, yəni əslində insafən çox oxuyanlardan yaxşı oxuyur. Özünə məxsus səsi var, xanımdır. Amma xanım zövqlüdür. Yaxşı mahallara müraciət edir. Amma o mahallara müraciət edir ki, möhürü vurulmuş mahallara. Ona mən başa sala bilmirəm ki, oxu, sən səsi uyğun yaxşı mahallar var. Amma tutaq ki, o ağır mahallara sən müraciət edəmə. Onsuz da alınmır. Klasik mahallar. Yox, klasik yox. Klasika. Hörməkli keçirə alim, sözü düzgün deyil. Klasik mahallar. Yox. Oo, klasik. Nasvəri Dostəliyevanın Allahım ayırma bizi klasik mahallardır bəyəm. Nasperi Dostəliyeva. Yox, mən ağır mahnı deyəndə onu nəzərdə tuturdum. Yox. Özü də gözəldir. Mikrofon. Bir mahnının, əziz qardaş, mən razıyam. Klasik mahnı deyirlər ona. İndi biz ağır, biraz adı danışıq deyirlər. Klasik estrada. Mən o mənada deyirəm ki, bu izahımı verim. Hər müğəndinin o mahnını oxumağa səsi, tembri çatmır. Bəli, yükün götürə biləcək potensialı yoxdur. O dərinliklər var, emmək, qalxmaq, o onu eləyə bilmir. Dəqiq, dəqiq. O səs imkanları ona imkan vermir. Dəqiq. Mən ağır mahnı ona deyirəm, yox. Dəqiq. Alim bəy. Notu, elə adam var, notu bilir. Onu, yox. Not var, kanta deyilən bir şey var. Alim bəy. Elə adam var ki, doğru düzgün oxuya bilir, amma səsini... Lütfiyyər İmanov. Lütfiyyər bizi də gəyə, xarş edirəm. Yox, biraz söhbəti deyil. Lütfiyyər İmanov, SN xalq artisti. Bir cədəyə, bir cədəyə. Lütfiyyər İmanov, SN xalq artisti. Heç bir bəstəkardan mahnını notsuz qəbul eləməyib. Deyib, canın çıxsın, notu gətir, notu qoy, qabağıma oxuyuram. Əvvəllər elənçiləri, bəstəkarlar notla yazdırdılar. İndi bəstəkar mənə mahnılar atdılar. Nəriman Məmmədov, notu. Ağzında nəsə belə zümzümə elədi, atdı, vəsə. Bəstəkarım, bunu notdan, hansı da nədir? Nə yayındırırıq? Heç bilir, nə şurdu, çarqa, heç bilir, onları deyirəm. Elə atır ki, vəsə, ağzına gələn notu yürüb, vəsə. Titrə mahnı yazanlar başqa şeydir. Klarnet çalmağa gəlmiş, hiç danışma, mən də bir iki kəlbə söz danışım da. Olmadı ki, elə iki nəfər üçün, bax, klarnet ifadçısı deyiləm. Buyurun, nədir? Bir danış, səhərdən dava, qırğın, mera, hər birimizin bir fikri var. Hər kəsin, sizin də mənim fikrinizə, eləcə də mənim dünya gözəlim, sizin də fikrinizə hörmətlə yanaşırıq. Dünya gözəlidir, ama bir şey dünya gözəlidir. Bəli, xeyr, misal üçün, siz Şərqin Alendə alınırsınız. Ya, amma bundan o yana arıqlama. Onun daxili də gözəldir. Mənim gözümdə Allah and olsun, elə bilginən ki, Umar Şərif oturub burada. Yaxşı, ətin tökülsün, sən də bir daha. Yaxşı, ətin var ki, tökülsün, miyaz kombinat satsa, söz danışırıq. Hər kəsin öz fikri var. Yaxşıdır, yaxşıdır. Bax, bizim dahi sənətkarlarımız var ki, imkan verir danışaq da, biz də danışa bilirik də. Söhbət verir. Olmadı ki. Gül qoyursan, qoy danışaq da, bizim elə sənətkarlarımız var ki, onlardan bir daha olmayacaq. Bizim dahi sənətkarımız Zeynəb xanım xanları var. Azərbaycan musiqi bilirik. Biz bilirik bunları. Yox, indi gəlirik bu tərəf, bilirik. Nə Rəşid Behbidovdan olacaq, nə də Müslüm Maqamayevdan. Çünki belə sənətkarlar 100 il birdən bir dünyaya gəlir. Qaldı müəllimin bəzi sözləri ilə razıyam ki, doğrudan elə müğənnilər çıxır ki, ay Allah, zil deyəndə elə bil dişlərini çıxardırsan. Bir qışqırırlar, qışqırırlar. Yox, o deyil. Oxumaq o deyil. Mənim sevdiyim çox
müğənnilər var. Mən müğənnilər sevirəm, çünki nəğməkar şairəm. Özü də köhnədən yazanam. Nahid Hacızadə həmişə baxırdı, sonra deyirdi ki, buraxmaq olar, yoxsa buraxmaq olmaz. Şükür Allaha, nə də yazmışamsa, 94-dən köhnələrdən gedib. Ancaq elələri var ki, Nahid Hacızadə də ASV-də çalışmışıq da. Tariyyəl Vəli, hə. Ramiz Mirişli, Eldar Mansur. Yox, Nahidin mabini neydi? Kim? Ədəbi dramda otururdu. Nailə Muradxanlı rəhmətə gedib də, əvvəl radioda işləyirdi, sonra bizə gəlir. Oğlu da aktyordu Elxanın. Salamlayıram Elxanı. Burada zövqlərlə mübahisə edə bilməz. Biz bunları bilirik, Danar bəy. Yox, yox, bilməyənlər də var. Bu saat elə müğənnilərin adını çəkirəm ki, deyirəm ki, Şövkət Ələkbərova bizim dünyamızdır. Yox, müğənnilərin adını çək. Bunlar sənətkarlı. Kimdir müğənnidir? Çoxdur, çox. Bir ikisinin adını çək. Onlar üçün antireklam deyil. Bir ikisinin adını çək. Antireklam deyil. Hər dəqiqə açıram, görürəm ki, təzə-təzə qızlar gəlir. 18-20. Elə adamlar da var ki, öz adları ilə deyil, başqa adlarla çıxılar. Amir müəllim, bugün mən kimisə, hansı bir səsi olmayan bir adamı haqqında danışıramsa, bu ona reklam gətirir. Niyə çəkməliyəm? Mən Əlimir Əliyevi görüb böyümüşəm, bəli. Mən rəhmətlik Cavanşir Məmmədov, Allah rəhmət eləsin, mənim qonşum, onu görüb böyümüşəm. Buyurun, siz deyirsiniz ki, hər yoldan keçəm, mən deyə bilmərəm. O plankəstdən bir dol olmayacaq sözü ilə mən razı deyiləm. Ona qalsa, mən də öz dövrümüzlə deyək, bizim uşaqlığımız İzzət Bağırovu gördü, Elxan Qaraxan oğlun gördü. Sonra Rəşad İlyasov idi. Onlar da gözəl sənət. Xeyli adamlar idi də. Mən elə gəlir ki, onlardan da olmayacaq. Məsələ nədir? Məsələ odur ki, onlar hara qədər gəldilər. Hara qədər gəldilər. O, bəyək, o həmin məsələdir. Sən kimlə gəlib? Sən də yorulmuşam, mən verilişlərə gedəndə, mənə filan kəs dərs keçib, filan yeri oxumuşam, yox. Sən nə qədər özü inkişaf elətdirdin məsələsi var. Sən gəldin sənətə də qardaş, sənlə, xanımla, röyə ilə bir gəlib, tutaq ki, əlim-əlimlə filan kəs bir gəlib, obrisi ilə filan kəs bir gəlib. Abi, yorublar adamları, mənə xeyir duanı filan kəs, nə olsun, nə qız köçürdün, ona da xeyir dua verir. Məsələ, oğul evləndirilir, nə bilim, sünnət elətdirilir, ona da xeyir dua verir. Söhbət o deyil. Söhbət o deyil ki, sən özünü nə qədər inkişaf elətdirdin. Bir də mən qayıtmaq istəyirəm O gözəl bəyəxları, yaxşı sözlər danışdı, uşaqlığı ilə bağlı, uşaqlıq xatirələrinin demək olar dibindən gəldi özü bəri. Dedinəm, quş uçurda, uçurda, nə bilim, banda, orada, burada, örgəndim. Əlim, onu demədik ki, o həm də bəstəkar. O, örgəndim, yox. Gözəl mahnı yazmısan da, Yaqut rəhmətliyə oxumusan da. Bilirsən, böyülü nədi, kimi örgətdün? Sadəcə olaraq o təvazökardır. Yox, kimi örgətdüyü biz. Məsələ budur. Məsələ, Əlim əllim deyil, mən bunları örgəndim. Sən öyrənməyin əsas deyil. Böyük müəllim, böyük sənətkarlıq oradadır ki, öyrəndiyin öyrədir. Yəni, o kimi öyrətdi? Yaxşı. Öyrətməyibsiniz o ki. Deyil, Əli müəllim kimi öyrətdi? Kimi öyrətdi? Yox, bir dəqiqə. Əli müəllim. Öyrəndiyiləri kimi öyrətdi, onu demək istəyir. Bir dəqiqə, Əli müəllimə deyirdi. Qardaş, bu sualı deyir ki, Əli müəllim, belə danışırsan yuxarı ilə. Bir tələbə barmağı qatda. Birinci, onu demək istəyir. Birinci, bizim bugün Respublikan xalqası Azər Zeynalov mən evimdə böyüyüb və mənim yetişdirməmdir. Azər Zeynalov, bu bir. Azər Zeynalov toy oxuyanıdır, konsert oxuyanıdır, bu bir. İkinci, Səməd Səmədov, rəhmətlə. Yox, daha bildiyi o da. Yox, Cavanşir Məmmədov, dostum. Balaza qərdəşim, qulaq az mənə, Cavanşir bizimlə qonşu. Əlim əlim, çox üzr istəyirəm, sponsorlara deyək, davam edək. Hə, buyur. Siz də televiziya adamı sayılırsınız da, bilirsiniz artıq bu mətbəğin üçün. Fikirləriniz gəlir, tamaşaçılarımızda maraqlı rəylər var. Bir neçəsini səsləndirin. Bax, çox gözəl yazıb Mirələm Eyyub bəy. Yazır ki, insan əgər bir işi əli ilə görürsə, o fəhlədir. Əgər əli və beyni ilə görürsə, o ustadır. Əgər əli, ürəyi və qəlbi ilə görürsə, o sənətkardır. Görün, nə gözəl yazıb. Təəssüf ki, bunların sayı da çox azdır. Barmaqla sayılacaq qədərdir. Müasir dövrdə sənətin, musiqinin fəhlələri daha çoxdur. Çox maraqlı yazıb. Salam, çox gözəl mövzudur. Əlim əlim niyə yarımçıq saxladı? Əslində, əlim əlim düz eləyir, qaxdan yazıram. Bəzi müğənniləri yerində otuzdurmaq lazımdır. Kimi otuzdur ki, burada bir müğənni... Müğənni deyək, o müğənni sözü heyifdir. Bugünkü gün nəzərət ümumiyyətlədir. Salam, Amil bəy. Sizdən xahiş edirəm. Elə düz deyirlər, nöqtə və nöqtə.
sözləri düzgün tələffüz eləmirlər. Biraz əvvəl dedi Əli müəllim, adam eşdəndə lap əti tökülür. Bayaq da Əli müəllimin dediyi sözlərdən biridir. Davam eləyək, zəhmət olmasa, bəli. Demək, o bayaqki məsələ yarımçı qaldı, münasibət bilir. Bəziləri çıxır, deyir ki, tutaq ki, hər hansı bir xalq artistinin adını çəkir. Ki, mənim ustadım odur. Onlar o adamın adının altında gizlənmək istəyirlər. Onlar istedadsız. Heç bir işə yarımayan. Çox düz. Yaxşı tələbə, yaxşı tələbə. Bax, mən icazə versəm, mən bir adı çəkərəm. Xalq uduzunda, yenə deyirəm, mən 5 il tarixdə oxumuşum, azdan çoxdan düzgün oxumağı qulağım eşitəndə duyuram. Eldəniz var da, bizim Məmmədov. Üzülüdən. Bəli, o insan oxuyanda, rayonda olan vaxtda, dedim ki, bu kimdirsə, çox yaxşı oxuyur və məktəb görür. Dedilər ki, haradan... İslam Rızayev. Dedim ki, doğru oxuyur, düzgün oxuyur. O yarışmanın sonunda Eldəniz açıqlama verdi ki, İslam Rızayev kimi bir sənətkarın tərəfi. İnsan ağzını açanda gerək əsr oxuyan müəllim üçün təşəkkürü özünə edə bilər. İkinci məktəbi onun Ağa Cəbrail olub, Səadət Özgür. Allah ona da can sağlığı versin. Yəni, biləsiniz ki, həm də mən orada müxtələşmişəm. Bir də Amil bəy, yenə deyirəm, bu adamların məqsədi yalnız və yalnız o insanların adını gizlənməkdir. O da istedadsız insanlara xas olan xüsusiyyətdir. Çox müğənnələri. Yəni, bir dəqiqə fikrimi yekunlaşdırım. Yaxşı məktəb görmüş adam, müəllimi ona başa salır ki, bala, sənin səsin bu yerə qədərdir, sənin oxuyacağın mahnı budur. Və o da müəllimin dediyi, əgər o oxuduğunu bilmirsə və pis vəziyyətdə düşürsə, mahnını doğru ifa edə bilmirsə, deməli, ona müəllim görür, nə məktəb görür. Sadəcə olaraq yenidirəm ki, kimin adını çəkməklə onun adının altında gizlənir. Müğənnələrimiz, istər Firuzə İbaqova olsun, Ruhəngiz, Allah verdiyəm olsun, Süleyman Zeynalov olsun, Kemalə Rəhəmli olsun. Çox yüzlərlə müğənni sayıram ki, onlar bəni uşaq xorunun yetirməsidir. Çox təəssüflər olsun ki, Lalə qızlarına, elə Nisə Qasımovanın özü. Ancaq başqa bir ansambla salis gedəndə dünəni unudurlar ki, onları yetişdirən Əfsər Cavanşirov olub əməkdar incəsənət xadimi. Bugün Respublikanın əməkdar artistidirsə, əgər müəllimin, onun adını çəkirlər. Bugün Milli Konservatoriyada kimdən dərs alır, incəsənətdə kimdən dərs alır? Axı, niyə o rayonda əziyyət çəkib sənə 5 il dərsi örgədən, Mədəni Marif Texnikumunda, Asəf Zeynallıda sənə dərsi örgədənin adını çəkmirsən? Eləmədin də sən. Başqalarının adını çəkirsən, niyə? Alim məlim, Ceyran xanım Haşımovanın da adını çəkmək lazımdır. O bizim Azərbaycanımıza çox görkəmli. Kökü dedi, mən dedi. Çox, yox, adını çəkmək lazımdır. Didi, adını çəkmək lazımdır ki, Ceyran müəllimə çox böyük sənətkarlar. Ay, başa dönün, mənim dediyimi məqsini siz başa düşdür. Başa düşürük, yenə Azərbaycanca danışırsan. Deyirəm ki, çoxumun kökündə mənə şaşaq xorudun. İlhamə xanım başa düşmür. Bir dəqiqə yapon dilində danışmırsa, bax, belə olur, ailə dağılır. Sən qəşəyin danışdın, mən sənə çox istəyirəm axı. Ceyran xanım Haşımovanın adını çəkmək lazımdır. Nəyə? İngiliz filiyyələr. Bir deyən, bir dəqiqə deyən, çatmışıq Londonda. Belə danışırsa, qoy danışaq da. Olmadı ki. İlhamə, sən olar, xaric edin sənlə. Qışqır bir gündə, səhər-səhər yuxudan kaldırmışam, başım getdi, qulağım getdi. Elə qışqırıram ki, hamınız qaçarsınız buradan. Bəli, bizə əminim. Lazımdır öyle axa qışqırmaq. Mən gör, nə demək istəyir. Bax, bəyəqləri, qardaşım orada, mənim balam... Agil məllim. İxtiyarım var, balam deyim də sən. Çünki mənim balam yerindəsən. Hətta balandan da kiçiksən. Yəni, bir söz, mən demək istəyirəm ki, Azərbaycan musiqisi bir Əlim Mirəliyev ya Müslüm Şövkət, o dör. Bizdə elə bir müğənnilər, o bizim o keçdiyimiz məktəb, yəni bədii şola özü tələb eləyib düzgün, misal üçün, oxumaq, düzgün hərifləri düzgün ifa eləmək. Mən bir dəfə, mən haradasa demişəm, misal üçün, mən 19 yaşım vardı, həkim biz oxumuşdum. Məndə dediniz də, mən misal üçün. Səyid Rüstəmov. Orada mən Səyid müəllim rəhmətli özü sağda oturmuşdu ansamblda. Bizim də o orkestrin rəhbəri, Gəncəli nə idi? Nadir Əzimov. Əzimov, yox, atası. Nərman Əzimov, rəhmətli. Nərman qeyddi ki, Səyidi müəllim, bu bizim özü qaşan yoxuyub həkim qızı. Dedi, sən deyən, mən özüm biləm nə deyəcəm o. Hamısı oturub komissiya, haradasa bir 20 nəfər adam. Bəstəkar, şair, musiqiçi, nə bilir, nə. Bədi Şura. Bədi Şura da, hə, oturub bulaq asırlar.
birinci mahnımdır, ilk mahnımdır. Səyid Rüstəm bu həkimdir. Sözlərdir İslam Səfərlindir. Dedi, indi mənə oğlum, musiqi bilirəm gələcək sonra. Amma sən mənim bu sözlərin deyil. Görürsən içərdən bunu sözün tutmuşsan, xarakterin, obrazı ki, sən İslam Səfərli nə demək istəyib burada? Belə baxdım, dedim ki, İslam, öndə heç vaxt bir şey deməmiş, o vaxt dedim. Mən necə deyim ki, bu belə cəmaatı mən möcüzə yaradım burada. Qaldım belə, dedi, çox xahiş eləm deyəsən, dedim baş üstə. Gülər üzlü həkim qız, ey gözləri bənövşə, qapımızdan keçəndə sarsılıram həmişə. Başım da ağrımır ki, bir yanına gəlim mən, həkimdir də, baş ağrının yanına gəlsən. Geyinib ax xalatı, qəlbimi dinləyəsən, söylə, İntizarını nə vaxta dək çəkim qız. Oxuyuram sənin üçün bu nəğməni həkim qız. Gəl bura, öpdü məni. Sən oxuyacaqsan. Vəssalam, yəni mən hazır olmaya olum, amma mən sözləri əzbər bilirəm axı. Mən o öyrənmişəm. Kağızdan baxıb zapis eləməmişəm. Mən o sözlə aylarla həkk eləmişəm beynimə. Bu nə deməkdir, mənası nədir onun? Bu, niyə belə dedim? O, İslam Səfərli şair nə demək istəyir burada? Onun sözünü mən başqa cürü deyə bilərəmmi? Gəli, o sözümü oxudurum, otuzdurum musiqiyə. Musiqi, bəstəkar, şair və ifa. Əgər ifa onları ikisini də tamamlayırsa, deməli, mahnı tamamlandı. Ay, Əli müəllim, çox gözəl, yaradıcılığınızı bilirik. Mən başa düşdüm, demək istəyirsiniz ki, musiqidə, şeirdə, ifada vəhdət təşkil etməlidir, düzdürmü? Biz onsuz da sizin, bəli, sizin efirdə görə-görə böyümüşük də uşaqlıq vaxtında. Bir söz soruşacaq, mən bilirəm ki, Sənsiz Yaman Darxıram adlı mahnının müəllifi, bəstəkarı sizsiniz. Siz indi demirsiniz, Yaqut xanım, mərhum Yaqut xanım, Allah rəhmət eləsin, qəni-qəni ailəsinə başsağlıq verirəm, o ilə gözəl duyet də oxudunuz. Bax, son vaxtlar mən sizin ifanızda bu mahnını eşitmişəm və dəfələrlə, bilmirəm daha, 20 dəfə qulaq asmışam, 50 dəfə çox sevmişəm. Daha hansı mahnılar üzərində işləyirsiniz? Ümumiyyətlə, mən üçün maraqlıdır. Cəllabadın Muğam kəndindən bir pəhlə görüntü göndərib. Əməkdaşlarımız da indi oradadırlar, yer gəlmişəm. Bir baxaq. Yarama nama Səndən də gözəl, sevgili dilbər, yenə varmı? Gülzarı, Gülzarı zahanda görəsən səndən əlavə Ən incə nətafətli gülü tər yenə varmı? Qan döşmə çox mahiri gözlərin əvvəl Ol bidlər gözlərdən aşağınkar yenə varmı? Bülbülləri mən də kədrə şuhur etsəmə day, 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 Hazırda toylara getmirsən, niyə getmirsən toylara? İstəyirəm ki, önə çəksinlər, qabağa çəksinlər. Necə idi səsi? Söz nətərdir, bizim indiki bəzi xalq dırnaq arası, əməkdar arası da buna çatmırlar oxumaqda. Niyə? Aramla oxuyur. Muğamın da ritmi var, hər bir şey ritmi var. O tuturdu ritmi.
düz deyək, ahəngdən qaçırdı hərdən. Amma fəhlədir də, mən ondan nə tələb eləyə bilərəm. Amma o ritmik bilir, sözü bilir, zəng orası yerində. Onun üzərində işləyəsən, inandım, hikayə mən onu çıxardırım əfələr. Ay əlim, əlim, siz quş uçurda uçurda başlamışsınız. O da torpaq şumlayırdı, qoy oxusun da. Mən quş uçurda, sən nə bilirsən, mən eləmişim. Bizdə cəllabı. Yo, siz bəyəkləri dediniz ki, atam qoymurdular, çıxırdım yuxarıda, quş uçurda. Oxumağa qoymurdular. Hə də. Göyərsin də bahanəyi saxlayırım, damda məşq edeyim. Axı, iki otaq, balaca otaq bu. Qardan bızırdasın. Ağır olmadı mı biraz? Yo, quş uçurdan da mən quş uçurum deyə. Quşu bahanə saxlayıram damda. Orada məşq edeyim, sən tutmadın fikrimi. Mən tutdum, mən də onu deyirəm. Yəni, demək istəyirəm, evin içində bizim zallarımız yox idi, yatmağa yerimiz yox idi. Siz tək deyildiniz. Yəni ki, siz deyirsiniz ki, quş uçurda. Görürsünüz, o da şumlaya şumlaya başlayır. Əlim, əlim, hansı quşların? Quşların adı nə idi? Məclisində quş buraxmaq olmaz. Əli Məhmud o vaxtdan quş tutan olub, indi də kim quş buraxırsa unutdu. Qaldı ki, o fəhlə qardaşımıza, bizdə Cəlilabadda Sabirin yolunda o qədər nəhəng oxuyanlar var. Həlində bunu kim tapıb deyə... Hə, Neymət, Sabir müəllim kimi... Teymur müəllim. Teymur müəllim kimi qaşların kamanda ala gözlər. Qədir Qızılsəz. Cəlilabadda elə bil ki, Tanrı ora elə o, belə deyək də, o... Çiyələk kimi, qartof kimi səpibə istəyirdadır. Çünki hələ bu qardaş nədir? Allahın da olsun, Əli Məllim, Məlik Qasımda Ağabəyin oğlu var, Aqil. Amar sizin də səsiniz var, ümumiyyətlə, torpaqdansınız. O qədər gözəl oxuyurlar, Sabir. İstəyirdad çoxdur, amma gətirib onu... İstəyirdadını da efirə çıxanda Əli Məllim yıxır sürüyür axı. Anar Məllim amma bütün mahnını oxudu burada. Mən Sabir Mirzəyevdən... Mən Sabir Mirzəyevdən... Mən Sabirdən təhsil almışam axı rəhmətlidən. Allah rəhmət eləsin. O Muğam Məllim olun mənim. Can Əli Məllim idi, o idi. Bir oxu görə Əli Məllim nə deyəcək? Sən Allah. Bir bənd, nəsə, Əli Məllim bir qulağı saxsa şahirdir. Bir bənd, bir bənd, də olar, bir bənd olar. Çıxın ağzından ki, sən dərs almışsın. Bir bənd, də bir bənd, anar. Ənər nəymiş, anar. Sonuna kimi oxuduz da, burada zümzüm elədiniz. Ceyhan. İlhama xanım yaxşı oxuyarsan. Mikrofona, mikrofona. Yox, mən bir də deyirəm, əzizlərim, mən müğənni deyirəm. Ona baxma, kişi danışır. O mənim ürək dolusu. Oxumayayım, oxumayayım, niyə? O mənim ürək dolusu, könül dolusu oxuduğum. Oxudum, nə olsun, oxumaq günahdır. 5 milyonun dəyəsi var, Aqil Məllim. Oxuyuram, yaxşı görəyir sən Allah. Özüm üçün oxudum, bəli. Dəxli var. Profesora, akademikə, min nəfər baxır, 5 milyon baxır, hep olur ya. Mənim mahnım deyildi. Cəmat gülmək istəyir. Kim baxır bəs, İlhama xanım? Kim baxır? Elə zövqü o cür olan adamlar baxır. Zövqünə nə olur? Yox, burada təhqirə keçmək ilə. Yox, yox, təhqirə keçmək ilə də ağır söz. Bura bax, bir dəqiqə. Mahnını mən yazmam. Zövqünə görə baxır. Yox, həkimlər də xoşdur. Bu gülməli. Bir, mən də sənə tanımıram. Sən mən Shakespeare deyirəm ki, sən məni tanıyasın. Ağladım qulaqlarımla. Elm adamıyım. Nə olsun? Mən tanımalı da deyirəm elə də. Elm adamın, elm adamların hamısını mən tanıyıram. Xeyr, mən nəğməkar şairəyəm. Bəli, tanıyan tanıyır. Görkəmli, özüm üçün oxuram. Oxumaq bəyəm oyunmaq. Nizami Gəncəvi deyir ki, kamil bir falancı olsa da insan yaxşıdır yarımçıq papaqçılıqdan. Qulaqlarımdan yaş gəldi. Dad yarımçıq əlindən, hər şeyin yarımçığı. Yarımçıq sərmə. Dad sənin əlindən. 100% Amirəmək xanımdan. Mən bugün durub desəm ki, mən Aqil Cəfərov dilçi ola-ola həm də tarixçiyəm, həm də filankəsəm. Bilin ki, mən üçündən də yarımçıqım, Allah məni yarımçıq yaradır. Gəl kimizə bayra çıx, görün kimi tanıyırlar. Həmşə yarımçıq insanlar üçün tapa bilmir bir məsələdə. Ona da əl atır, o birinə də əl atır. Oxuyuram, yaxşı eləyəm, oxuyuram. Deyirəm, biz uşaq vaxtı bir sənət tapın yaşara, yoxsa qalar avara. Belə bir şeir vardı Dörüncükdə. O heç yerə özünü takmayan o yaşarı Dörüncükdə. Ya hərbiçi olmaq istəyir, ya saatsız olmaq istəyir, təxmini deyirəm. Hər şeydən yarımçıq. Yox, başdan ayağa səhv danışırsan. Yarımçıq da deyilən, paxıldı, neyiniyib bu adam? Abi neyiniyib, yox, deyil. Oxuma, oynama, danışma, gülmə. Ay, bala, mənim sözlərimə yazmış mahnıları görkəmli sənətkarlar oxuyur. Nə danışırsan, mən səni hiç tanımıram, birinci dəfədir görürəm. Gör də neyiniyib. Yox, danışanda da bir yavaş da. Səhv dəxli var. Kəndi xanım. Kim gəldi, oxuyurmu indi? Mən bir şey deyə
deyəcəm, çox xahiş edirəm. İlhamə xanım, dəyərli xanımsız, şairə xanımsız, amma həqiqətən mən də sevmirəm o mahnını. Siz mahnı deməyim, bilmirəm nədir o. İfa eləyirsiniz. 5 milyon baxırsa o demək deyil ki, bu siz əla bir şey. 2 gündür İlhamə Elşad qızının yaradıcılıq gecəsi keçir. Xoşun gəlmir ay xanım, sən baxma ginən. Mən həyatımda yox ey. Ay bala, mahnını mən yazmamışam. Azərbaycan dilində danışıram. Fransız dilində. Mahnıda pis bir söz yazılmayıb. Deyir bir yanımda Gülnazdı, bir yanımda Solmazdı, bir yanımda Jeniyadı, Cavanada. Bir yanımda da Ayasxandı. İndi biri düyünə qoyub danışsın Gülnazın yoldaşıdır. İlhamə, mən bir dənə söz deyim. Bu mahnını mən yazmamışam. Bizim günümüzü qara eləyən sən görürsən. Səndən qabaq müğənni olan meyxana deyən insanlardır qulaq asın. İlhamə, qadasın olur. Yüz deyilər qabağında belə. Xalının fikri deyəsin. O deməkdir ki, əladır, yox. Bir daha. Fikrin desin de, bir xanım fikrin desin. Mən demək istəyirəm bugün, bugün Azərbaycan xalqının muğamı qəşəngi. Amma mahnılar pis gündədir. Səbəbsiz, elə bir ki, o çoban olmaz ha sürüdə, hara gəldi gedirlər ha. Bu hara gəldi çapırlar bunlar. Yəni, biri söz. Amma mən istərdim ki, bu mənim xalqımdır. Bizim xalqımızın o boyda Üzeyir Hacıbəyev olub. Siz niyə onu unudub? Meyxana adı ilə başqa-başqa işlər görürsünüz. Nə üçün? Ay, Əlmən, bir dəqiqə deyəm. Meyxana folklorumuzun, ədəbiyyatımızın bir qoludur. Meyxana deyəndə, bir dəqiqə deyirsən, danış mənə. Əlim, bir dəqiqə bir sual verim. Meyxana adı ilə deyirəm, demirəm meyxana. Meyxanaçı deyiləm. Səndən gedmir söhbət. Mən deyirəm ki, meyxana adı ilə. Əlim, bu gün bərbat. Bir dəqiqə deyəm onu da, ha kişi. Mən canımızın yaşlıdır ama mən sizə deyirəm. Meyxana qalıb qıraqda, meyxana adı ilə başqa işlər görürlər. Azərbaycan musiqisi işğal eləyirlər. İran ritmisi ilə, Fars ritmisi ilə, nə bilim Ərəb, nə bilim alan, nə. Bir dəqiqə deyə, siz nə istəyirsiniz bu xalqın musiqisindən? Siz o vədə Özeyli bəyi yaddan çıxardın, üstünə xət çəkirsiniz. Yəni siz hamınız bəstəkarsınız. Xeyr. Ay, müəllim, xalq istəyir də. Xalq istəyir. 5 milyon baxır. O 5 milyon danışmır. Bu qızdan danışmır. Adara qulaq as bir dəqiqə. Əli müəllim, onlar danışır. Nə yaxşı dünyada var amma. Nə yaxşı bu yazdı indi ki, indi deyir, artıq çıxıbla ola ortaya. Əvvəldən kim onlara deyir ki, eləməyin də. Niyə meyxana deyən adı ilə yüzlüklər stol üstündə amma oxuyana 10 manat pul verirlər. Niyə? Nə səbəb? Nədir? Şəkərim qalxdı, yavaş qalın. Nə eləməlidir? Atdan düşməlidir orada sizə. Nə eləməlidir ki, buyur, oxuyur. Siz onu oxumağına yox, ədəbazlıqla pul verirsiniz. Bəli, bəli. Və yaxud da qadındır, başqa şey pul verirsiniz. Olmur axı belə şey axı. Olmur axı. Rubaba Muradova, mən başqa iş görüb səhnədə. Sara qədim o başqa iş səhnədən danışıram. Və yaxud da ki, Tükəzmən İsmailova, Nərminə Məmmədova. Yox, siz niyə İlhamə xanım və yaxud da digərlərinə deyirsiniz ki, bir dəqiqə qoy sözümü deyim də, mən başqa mənada deyirəm. Niyə demirsiniz ki, bu 5 milyon, 4 milyonun qabağına çıxan sənsən, oxuma bu mahnını. Musiqimizi tərcih eləmə. Mən onu deyirdim, mən onu deyirdim. Onu deyə bilmirik də, onu deyə bilmirik. Deyil də, niyə yapışmış onu dinləyənlərə? Söz mənə deyilir, mən cavab verə bilmirəm. Yox, niyə deyilir? Və yaxud da mənsuma xanım olsun, məsələm deyirəm də. Xalqımızı bugünə qoyanlara aid. Musiqimizi. Ali Əmin, xalım danışsın. Buyur. Deməli, bax, mən musiqi sahəsində deyiləm. Amma mən bir Qarabağlı adamlı olaraq musiqinin içində böyümüşəm. Mən mamamın laylası ilə. Mamam, anam Zeynəb Xanlarovanın xəstəsidir də, özü də onun kimi də oxuyurdu. Həmişə də bunu da deyəcəm, deyirdi, imkan versədilər, mən də xalq artisti olardım. Amma mən, məsələn, istəməzdim ki, sizin kimi xanımlar heylə bir mahnı yox. Nə deyim ona bilmirəm, onu tərənnüm eləsinlər, təbliğ eləsinlər və 5 milyon da fəxrlə deyirsiniz, siz də baxırlar. Mən də heylə bir təbliğat eləsəm, mənə də 10 milyon baxar. Bir dəqiqə, xanım, didiz qutardınız 2 gündür, yaman geç qutardınız. 2 gündür İlhamə qoymuşsunuz ortalığa, sağdan soldan döşəyirsiniz. Mahnı İlhamə xanımın mahnısı deyil. Mən bunu yenə də deyirəm. Siz mahnı deyil, o mahnı deyil. Anlayırıq da, cəmat baxır, təşkidən getmir söhbət, oxuyursunuz o mahnını. 5 milyon az rəqəm deyilir, siz bunu atlanıb keçməyin bu rəqəm üstünə. Cəmat pullar verir, 5 milyon da baxış olsun. Belə oxuyuram, şir verirlər mənə. Biz də deyirik ki, ay İlhamə xanım və yaxud da ay Məmməd, ay Hüseyin, siz bunu eləməyin də bari. Axı bu kişi deyir musiqi, niyə demirsiniz? Əlim əlim, qorxusun İlhamə. Bu mahnıda söhüş yox, bu mahnıda təhqir yox. Söhüş yoxdur oradakı. Nədir, mənə göstərginlə bir yanımda Solmazdı, Gülnazdı, Jeniyadı. Ay siz deyirsiniz, baxmaq istəməyən də mənə. Solmazdı, Gülnazdı, bildin, şey nə kimdir? İki gün deyir, bu qutarmır bu söhbət. Buna artıq filmdə çəkildi.
və ikinci seriyada çəkilir. Film çəkilir, əlbəlli. Bu ifaya film çəkilir. Özə ki, Jenya, bu Jenya obrazlı cadugar falçı bir rolündadır. Elşad Zarafatsız çəkib, quruluşu rejissorudur. Cəmiyyətimizdə müəllim də var, alim də var, həkim də var, dələduzlar da var. Sakit-sakit bir-birimizi dinləyək. Aydındır, Məsumə xanım, aydındır İlhamə xanım. Siz də tez-tez İlhamə xanım deyirsiniz, publikaya da işləməyək də. Biz deyirik ki, sosial şəbəkədə dünən bu mövzu açıldı cəmiyyətdə özümüzü aparmaq. Bu gündə bu mövzu ilə bağlı buradasınız. Təbii ki, narahat olmayın, daha narahat eləməliyik. Məsumə xanım, ifanızı bəyənmədi. Amma sizin başqa bir ifanızı eşitmək olarmı? Məsələn, bəlkə Əli müəllim deyəcək ki, yox, burada yaxşı ifaydı. Bir eşitə Əli müəllim. Çünki Məsumə xanım da mediada sözünü deyənlərdəndir. Amma Əli müəllim dedi, müğənni deyil. Mikrofona de, necə? Olacaq da nə yaxşı var, cavandır. Məndən tayçüşdür. İstəyirsən. Əlbəttə, Amil müəllim. Alim bəy də bir jurnalist olub həm də. Məsumə xanımdır, ha? Deyəsən. Yarımçıqdır. Eşdə. Məsumə xanım da yarımçıqdır. Yarımçıq deyiləm. Mən sizə bir şey deyim. Cavab vermə. Sözün batı zeyçələr. De. Mən sizə bir şey deyim. Mən Alim Nəbioğlu kimi gördüyümü yazırdım. Və biz hələ Astavir... Siz nə vadərlədi oxumağa keçdiniz? Mən 7 il fortepiano bitirmişəm. Orada da xorda da oxumuşam. Bir dəqiqə. Bir dəqiqə. Ay, qardaş, xanım hər tərəflidir. Peşəkar. Çıxın, bu oğlum oxumalıyım mən. Xeyr. Xeyr, mən sizə bir şey deyim. O sizdə yoxdur. Siz o istedadınızla danışa bilərsiniz. Biz nə danışırıq? Biz siz nə danışırıq? Nə deyir, jurnalist idi? Niyə müğənni oldu? Çünki mən gördüyümü yazırdım. Hörmət eləməli. Biz öz xalqımızın musiqisində hörmətlə yarışmalıyıq. Mənim ürəyim çox şey istəyir. Elə onu ağzıma gələn eləməli, ağzıma gələn eləməli. Aparıcı deyir ki, qoy bir dənə oxusun. Oxusun. Sən xayiş edin. Oxusun, sonra çıxan reklama. Yaxşı, qoy reklama çıxaq qaydaq özünə gəlsən də. Bir reklama çıxaq qaydaq. Davam edirik. Bəs mübahisə ilə bağlı yenə də deyirik. Əslində, fikirlər yenə də var. Tamaşaçılarımız yazırlar ki, bəs necə təmizləyək, necə mübahisə aparaq. Hər halda nə qədər ki, sosial şəbəkələr var, bu mümkün deyil. Yəni, bu televiziyalı, deyirsiniz, televiziya, amma bunun sosial şəbəkəsi də var. Elə verilişlər var, açıq deyək, 2000-ə çıxadır müğənninin birini. Amma adam da var ki, elə aparıb 1000 manat Instagramda reklama qoyur, özünü tanıtdırır. Bunlar da reallıqdır. Məsumə xanım indi bir ifadə eşidəcək. Aqil müəllimdən Əli Mirəliyev. Müsiblər heyətdədirlər. Müsiblər heyəti kimi də. Bəli, eşidək. Mən də İlhamədən ruh aldım, mən də ayağa qaldım. Nəfəsi ola bilər, çatmazdı oturanda, qoy ayaq üstünüz. Olur da, çətin olur oxumaqda. Mikrofonu götürün. Biz müğamdan təhsil alanda oturduk. Buyurun, buyurun. Qaş qaraldı, kölgə düşdü, yavaş-yavaş meşəyə. Gözüm yolda, könlüm səstə, gözləyirəm mən səni. Ay, ray, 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 ray. Səbrim getdi, harda qaldın, qaş qaraldı, gəlmədin. Bəlkə mənim qəlbimdəki döyüntünü bilmədin. Döyüntünü bilmədin. Əli, nə oldu? İcazə verir. Aha. Xanım, yenə də getdiniz elə bir mahniyə ilişdiniz ki, görüş filmində rəhmətli Şövkət xanım oxuyub onu. Məllim, indi yenə deyəsən dad yarımçıq əlindən, yoxsa yaxşıdır, necədir? Hələ bir münasibət bildir. Başı yerliyəm. Xanımın səsində ümumiyyətlə musiqi yoxdur.
Musiqi var. Yoxdur. Səsdə ki, mərahat var, musiqi yoxdur səsində, incinməsin. Yox. İndi bilmirəm jurnalist kimi qələmə necə olub, onu bilmirəm, çünki yazılarını oxumamışam. Xanım incinməsin, elə bir yemək pişirəndə, kartoş qazaq qoruyanda oxuyuruq da biz kutunada. Valla, heylə səs çıxır. Əksinə musiqi var, zövq bir. Gör nə mahnılar oxu deyə, başqa şey də oxuya bilər. Əlim, əlim. Amma... Yəni, mən demək istəyirəm ki, hələ zövqün özü böyük şey. Onunla mən iki ay məşğul olsam, inan mənə ki, o mənim özümün yaxşı olur. Bu mahnını məşğul olun, Amil bəylə mənim... Əlimlə gələcək yanıma öyrədəcəyəm onu. Bir aydan sonra gəlin, oxusun burada. Çətin alınsın. Bilirsiniz nə dərdi? Yox, niyə qadır? Səs yoxdur. Səs var, niyə səs yoxdur? Bəyəqdən burada dava qırğındayıq. Bəyəqdən burada gidişirik. Bu səs var. O mahnı üçün səsizdir. Mən vakalı bitirmişəm. Ona görə də mən... Ayxan, valla olan adı çəkməyin. O vakal zat da belə pismazı. Xeyr, xeyr. Şübhə altına düşür. Ay, baş üzrə döyür. O sənətləri bizi sual altına alırsınız. Mən bilmirəm. Sənətləri mən sual altına alıram. O sənətlərə qarşı artı şübhə oyanmaq. Siz burada hər bir şeyi nəsəz belə qoyursunuzsa, özünüz bilərsiniz. Xanım, incimin həqiqətən danışanda, bax, indi Çünki o ürəyində oxuyur da o. Ürəyində o, həqiqətən oturmuşam. Onu mən də ona görə məşğul olsam oyna, inanın mənə oxuyacaq o. Məşğul olmuşasın bu mahnıdır. Mikrofona. Çətin şey, Amil bədən xaric ilə məşğul olun, iki aya gəlin. Mən söz verinə ki, çətin o effektli bir şey olsun. Yenə də belə bir şey olun. Uzaqmış ki, biraz. Gəl mənə, ver mənə. Çox danışırsan. Bəlkə də başqa bir şey. Səs yox, mən onu oxuduracaq. Səsini heç bir texnikada da öyrətmək lazımdır. Şükür olsun Allaha ki, mənə gəlsə toy oxuyuramsa, 5 saat, 6 saat toy oxuyuramsa, mən gəlib fonogram oxumuram. Toyda mən durub fonogram 5 dənə, 3 dənə muskamı qoyub getmirəm. Ay, qızdı da, apar mənə özündən, sən düzəldim də oxumağı. Məsumə xanım, çox gözəl toylar apar, 20 ildir toylarda. Ay, qardaş, mən tanıdığım adamı deyirəm, qardaş. Üzr istəyirəm. Bugünündə olanlar var, toya 8.000-ə, 5.000-ə girir, diskən oxuyur, çıxır. Onlar bunun yanında oxuyan deyil. Bunu mən deyirəm üç nöqtə. Əvvəla, özünüzə görə səsiniz də var. Mən demirəm, siz Rubabə Muradovasınız, siz Şövkət Ələkbəy, bu mümkün deyil. O müğənnilər 100 ildən bir ki, özünüzə görə səs diapazonunuz var. Bir də ki, diapazonunuz var, bir də ki, zövqlərlə heç vaxt mübahisə eləmək olmaz. Biz bura təhqir başqadır, tənqid başqadır, kiminsə xoşu gəlməyə bilər, onu da yumuşaq tonda deyə bilər. Mən oturdum, fonogramma ilə oxumadın ki, oxudun da özvə məxsus, özdə asan bir mahnı da döydü. Rakkada çıqo, çıqoda çıqo. Çətin bir əsər idi, mahnı deməzdim buna, əsər idi. Bunu bizim dahi Azərbaycan sənətkarı Şövkət xanım ifa edir. Ana məlum, bəyəndiniz. Kimisə adın çəkəndə deyirlər ki, kimisə adın çəkirsən, onun körgəsində gizlənirsən, bəyəqləri müəllim olur. Ona görə mən hiçbir şey deyirəm. Niyə görə deyirəm, müəlliyəm? Təhsil olsun, təhsil olsun, kimin adını deyirəm? Oxuyur. Mən onun haqqına girəmdən. Baba, burada oxuduqda mikrofonla bu şəraitdə... O mənə görə bu mahnıları oxudu. Mən olmasaydım, başqa şey oxuyacaq, diyor. O mənim yanımda bunu oxudu. Başqa yerdə, bu başqa... O mikrofona ver, necə rəhmət. O xanım toyda ola bilər, yaxşı oxuyub, belə də. İndi mən bir şey deyəmərəm. Amma indi oxuduğu, rəhmətli nənəm mənə dürmək hazırlayanda mahnılar zövzüm eləyirdi. Bu elə bir, nənəmi yadıma saldı, Allah canın sağ olasın. Allah nənəmizi rəhmət eləyəcək. Nənəm bu mahnını mızıldaya bilməz. Bu başqa şey. Sən mənim nənəmi görübsən deyə bilərsən. Yox, bu mahnını. Elə danışırsan, elə bir düz görübsən. Sən nənəm oxuyan, lay lay həyatım, lay lay. Deyirəm, mənim nənəm o qədər gözəl mahnılar oxuyur. Sən Allah. Hətta bunu... Sağ olasan, var olasan, Allah canınızı. Yəni, o şirinliyi xatırladı, amma ola bilər, toyda daha gözəl mahnılar oxuyur, deyə bilmərəm. Adamın haqqına girəmərəm, amma qardaşım elə deyir ki, dad yarımçıq əlində, qəribə bir istəyir. Xanımın da nənəsi yadına düşdü bu. Aha, görsən. Hə, köyünə xanım. Valla, mənim nənəm baxca müdür olub da, Allah rəhmət eləsin. Nənəm, biz Qarabağlarda hamıda onsuda səs var da, az da olsa hamısında var. Bəli, bəli. Amma həqiqətən çox aşağıdan üzüm-üzüm, mən musiqidən heç anlayışım yoxdur, amma mən üzüm-üzümə kimi başlayacaq. Mən mikrofon dərmə götürəndə səs elə bir gələn ki, başladı mənə bir vurmada ona görə. Bəlkə belə bir şey müraciəti. Öz bildiyiniz bir mahalda oxuyacaq. Bir dənə, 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 b
Gelmişəyəm otağına, oyadam səni. Qara kilələ. Yox, mən də oxuma da. Orta tutsa... Sizin notla oxuyuram. Ərdəni tuta bilmirsiniz. Notdan gedmir, səsin özü. Orta... Qoy gülüm gəlsin, ay nənəm, qoy yarım gəlsin, ay nənəm, qapıda duran oğlan, ay nənəm. İrəhmin gəlsin, nənə, qoy gülüm gəlsin, ay nənə, qoy yarım gəlsin, ay nənə, qapıda duran oğlana, İrəhmin gəlsin, nənə. Qarabağın düzü var, düzlərində quzu var, iki könül bir olsa, kimin ona sözü var. Qoy gülüm gəlsin, ay nənə, qoy yarım gəlsin, ay nənə, qapıda duran oğlana, İrəhmin gəlsin, nənə. Oxumaq başqa şey, düzgün oxumaq, düzgün oxumaq. O mahnılar. Yox, hesab eləm ki, o kimi mahnısı deyə qabam məhsul verməzlər, aman bizə çıxaq gedək buralarda. Bu toylarda, bax, bu cür mahnıları xanım yaqın ki toylarda çox gözəl. Və yaxud o burdan uzaq, burdan uzaq Gəncədir, tellər pəncə-pəncədir. Gedək, nə, verməzlər, aman bizə çıxaq gedək buralardan, nə bilim, Nazanın xanım, Nazanın bacım varlısı. Ölərəm sənin dərdini, ölərəm, ölərəm, ölərəm. Ay, əlməlim, əlməlim. Manafın, cavab verəcə bunun mahnıların. Anar, bir dəqiqə zəhmət olmasa, Anar müəllim, bir dəqiqə. Əlməlim, sualım sizədir. Musiqini daha çox, bizdən çox siz yaxşı bilirsiniz. Çünki müğənnisiniz, çünki sənət. İcazənizlə mən danışım da. Bax, səhərdən qulaq astım, mövqeyinizi bilmədim. Gəh xanımı təriflədiniz, gəh orta mövqeyi tutdunuz. Əlim əlimə, əlim əlimə deyil. Mən bir dəqiqə, söhbət, Anar müəllim dedim, sənə qurban olum, sən danışanda görsən, mən söhbətə ayaq yalın girmirəm. Soruşuram, xanımın səsi varmı, to üçündümü, səhnə üçündümü? Mən sizdən, bax, bir profesional, yəni Azərbaycanca peşəkardan bilmək istəyirəm. İmkan bir gözü Hər insana Allah o zövqü vermir. Bu adam qulaq asıb bizim klasik bəstəkarların musiqilərinə qulaq asmaq. Ola bilsin ki, o tamallığı dövür deyənə o deyə bilmir. O, misal üçün, dalım oxumalıdır, reydən oxuyur, misal üçün, min boylu bəmindən başlayır oxumağa. Pısıltıyla oxuyur. Bir, ikinci, o məktəb görməyib. Toy məktəb dövür, toy təcrübədir. Amma məktəb, məktəbi gəlir bəstəkardan işləyəsən, ansambulda işləyəsən, sən səhvləvi deyəndə düzəldirsən, səsin o açılır, səsindən düzgün istifadə edirsən. Bu qızı mən ne üçün elə belə demirəm, iki ay mən məşğul olsam oyuna. İnanma mənə ki, çıxsın mənə oxuyacaq, heç məndən dalaq almayacaq. Bilsiniz niyə? Çünki mən o üstünə, bir var ki, gətirmirsən mənə bir dəqiqə taxtanı boş, şalbanın da ağacı kəsmirsən, gətirmirsən. Nə o ağacdan kim eləyə bilər figura? Kim? Bir dəqiqə. Yox, şilifovka eləyəcək, yoluzək onu. Mən o şilifovaz eləyib, bıraxaram, mən onu. Çünki mən o zövbəyim. Məllim, o bu vaxta qədər olunmayıbsə, yonulmayıbsə, rəndələnməyibsə, bundan o ana çətindir. Ya mən nə varsa burada. O boyda rəhmətə gedən o Yaqutundan oxuturdum. Bir dəki deyilsən, əgər toy məktəbi deyilsə, Azərbaycanın nanay müğənniləri deyil, toy böyük məktəbdir. Yox, təcrübədir. Yox, təcrübədir. Məktəb başqa şeydir. Əlim əlim, təcrübə olmayan yerdə siz onu necə düzəldə bilərsiniz? Mən sizə bayaq da dedim, siz uzağı maksimum doğru düzgün oxumağın yolunu ona göstərə bilərsiniz. Yox, tanallığı da. Bəli, onun səhvini... Tanallığı da bilir. Əlim əlim, siz özün musiqiçisiniz. Əgər bir insanın səsi yoxdursa, səs imkanları yoxdursa, oxumaqda səbəb edir. Sən belə bir yer şey oxuyur. Siz yox, ona heç kəsə şey edir. Bir dəqiqə də, lazım da mənə baxıb klasik mağda. Xanım səhərdən oxuyur, daşlı var, oxumur ki, səsi ondan çıxır. Toydan oxuysan. Ay, əlim əlim, bir dənə sualım var. Yox, pısıltı ilə içində oxuma da, səsi bırax da, səsə eşitləyə də. Bunlar haqlıdır. Ay, mənim, bu xanımın səsi var. O adamın toyda qırğında növbələr, deyə məsumədən ötürü, növbələr. Oxuyuram. Növbələr, deyə məsumədən. Heçə burada sıxılırsan, heyecanlanırsan. Beni səhər arada da deyəcək, qoy görüm hələ, axşama saldırır. Sən mənə baxma, oxuy gələ, toydan oxuysan. Ay, məsumə, bəlkə özvü göstərə bilmirsən, nəsə bir sıxıntın var. Qoy İndi alaq musiqini, işləyək. Toy mahnılarından deyirsiniz, oxuyaq, oxuyaq, toy mahnılarından. Toy, aha, dəqiqəmizdə deyin mənə. Ən yaxşı deyəndə ki, o momentində bu dəqiq. Ən yaxşı gəlir, ay, bəlim gəlir. Yox. Qaydaşı əsli bizə.
Oxuyan dəstdiniz sən. Yadına salıram. Baba, gülüm oğlum, bəlkə bir oğlum. Abağda gül, bağda gül, belə də oxuyur. Gördünüz, necə dedi sizə, bax, belə oxuyursunuz, bax, əli məllim bir... Mən müğənni deyiləm. Amma oxumayın da onda da, oxumayın. O aktrisalıq eləyir, gözəl aktrisalıq eləyir. Buyurun. Bu təbəssüm bir çiçəyin izidir. Ala gözlər bulaqların izidir. Ürəyimdə məhəbbətin özüdür. Ürəyimlə bacarmıram eləyi. Dəy, dəy. Bu təbəssüm bir çiçəyin izidir. Ala gözlər bulaqların izidir. Ürəyimdə məhəbbətin özüdür. Ürəyimlə bacarmıram neyləyim. Uşaqlığın havası var başımda. Üzüyünün xəncəli var qaşımda. De sevimliyim mən indi bu yaşımda. Ürəyimlə bacarmıram neyləyim. Uşaqlığın havası var başımda. Ürəyinin xəncəli var qaşımda. De sevimliyim mən indi bu yaşımda. Ürəyimlə bacarmıram neyləyim. Yox da, Agil müəllim səsi. Ürəyimlə bacarmıram neyləyim. Oxuyanda elə o mahnını beynimdə xəyal edirdim ki, xəyif onu oxuyanda, xəyif bundan. Məhv elədi mahnını boyu. Nədəndir ney kimi avazeyi eşqin bilən. Nalə tərkin qılmaz hamli, təkcəsiv sən bəndübən. Bir söz deyəcəm, üzr istəyirəm, mikrofon göt. Ana bəbə reklam arası, əli məllim tələbələrin adını saydı, Allah rəhmət eləsin. Dedi Səməd Səmədov, nə dediniz? Deyim, kaş olmaz. Allah rəhmət eləsin, şuna ölülə... Allah rəhmət eləsin. Gözdür, mən o vaxt... Tənqid eləməm, şey, mən olmasaydım, sən Səməd olmaz. Əli bəyə söz vermişdi. Şoy idi də, bir şoy idi, dost idi, Allah rəhmət eləsin. Əgər yaşasaydı, oğlu Mərt oğlunun toyuna gətirəcəkdim onu. Səməd, söz vermişdi. Şoy, Allah rəhmət eləsin. Adımı çək, Andriklan böyük onda. Ona da dərs keçməz. Bir sözlə, bugün biz anladıq ki, doğrudan da biz mediyada, hətta Labdiya Space, ATV, ARB, özəl kanallar, Kanal S desin ki, indən belə biz ancaq titul olanları dəvət edəcək. Məsələn deyirəm, amma yenə də sosial şəbəkədə kimlərsə qan edəcək. Yenə də sosial şəbəkədə 5 milyon, 3 milyon, 2 milyon baxılacaq. Və biz deyirik, inciməsin, İlhamə dostumuzdur indi. Təbii ki, adam deyir, dostunu tənqid edərdi yeri gəlsə. Əslində, belə atalar sözü yox idi. Məndən də arada elə atalar sözü çıxır. Yəni, qızım, sənə deyirəm, gəlinlərim eşitsinlər. Amma bir məsələ var ki, 5 milyon... Gecə yatanda da İlhamə deyirsiniz. Deyirəm, 5 milyon... Çox sağ ol, həmşə İlhamə və bunun ən azı 1 milyonu 100% tarifləndir. İlhama gəlir. Və ona da qulaq asan bir Türkiyə vətəndaşı, bir özbək deyəcək Azərbaycan musiqisi doğrudan da mı bu gündədir? Bunu deyəcəklər. İstərsəmiz deyəcəklər. Lağa qoyanlar da baxır, bəyənənlər də baxır. Bu adam küçədə gedir, gəlirlər, çəkir çəkdirirlər, video çəkdirirlər. Xarici ölkələrdə də bütün günü deyir, qoyuruq, sizə baxırıq, canlı yayımızı izləyir. Təbliğatımızı İlhamə belə aparır. İlhamə bizim musiqini məhv edir. İlhamə, İlhamə Eşad qızı bizim musiqini məhv edir. Amma məhv eləsə də, vecinə də deyil. Çünkü niyə vecinə deyil? İlhamədən yoxdur, olmayıb. Məhv eləyə gedir bu musiqiləri. Amir müəllim özü də İlhamə xanım deyir. Alabın edivijeniyatı deyil. Buyur. Azim Natasha, günüm Natasha. Dumbalı... Həmşə toylar. Aydındır, hər halda davam edirik. Hər halda, bax, musiqimiz bu haldadır. İlhamə indi bizim əlimizdə bir nümunə kimi dedik, amma İlhamə kimi insanlar çoxdur və onlar sosial şəbəkədə qan eləyirlər, musiqimizi məhv edirlər, şeirimizi də ola bilər məhv edirlər, amma yaxşı şeirləri var. Qəşək şeirləri var. Bu yaxınlarda TikTokda Sama Official adı ilə bir iki bacı var. Deməli, Məhtəvabət İskəndərlinin gecədən süpədək mahası var. Biri sizə ən gözə mahallardan biridir. Onu hər adamın işi deyil. Konkret o iki bacı var. Onu yox. Onu yox. Ya, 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 ya. Qətiyyən, zəhləməyəl o mahalını. Ay, bənizini mələyim tab orada. Ay, bənizini mələyim fonqda. Ver, ver, onu ver. Yox, yox. Qoy onu işləyək. Yox, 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 yox,
Zəhləm yer o mahnıdan mən. Öz mahnımda. Yaraşaydım, lazımdır mı? Ay Allah. Ana canlı oxu sağollaşa, bir canlı ifa. Yok, yok, yok. Daha çatmır vaxtımız, canlı. Bir dənə. Aylıq, yaraşaydım, oxu ki oynayaq. Yox da. Ay bənizli mələyim var orada, ver də onu da. Tap onu, tapından ola, tapın. Ay bənizli mələyim. Ay bənizli mələyim. Ha, bəs çala. Çatmır, ver, salamat qalın. Belə baxırsan, məni orada yaxırsan, arzu istək duyğu tən, ürəyimə axırsan, qonşu kimi açmırsan, şölə kimi saçmırsan, nazın məni öldürür, gözəllikdən tacmırsan. Mələyim, siyah telli mələyim, dodaqları bal dolu, incə belli mələyim. Ay bənizli mələyim, siyah telli mələyim, dodaqları bal dolu, incə belli mələyim. Sevgimin odu var, bir dünyanı yandırar. Eşki beyaz olanın yüreğine nur salar. Her bereden keçmezsen, her çeşmeden içmezsen, anlanıp şirin söze, özgesini seçmezsen. Mələyim, siyah telli mələyim, dodaqları bal bulu, incə belli mələyim. Ay bənizli mələyim, siyah telli mələyim, dodaqları bal bulu, incə belli mələyim.